Peygamber sallallahu aleyhi ve sellemin bizler hakkında dediğinin de diyeceğim size. Ömrünüzün ahırına kadar bu hadisle fəxr edeceksiniz. Çünkü bu bizim için bir şerefdir. Resulullah sallallahu aleyhi ve sellem sahabelerine deyir ki, kıyamet günü mən kardeşlerimi havuzumun yanına çağıracağım. O kardeşlerim ki məni görmədən iman getiriblər. Siz mənim sahabelerimsiniz. Məni görüb iman getirirsiniz. Bu çok asandır. Ama onlar görmədən mənə iman getirecekler. Onlar mənim kardeşlerimdir. Səbirsizliklə onları havuzumun yanında gözləyəcəm. Sahabeler deyir, ya Resulullah, sən onları nədən tanıyacaqsan, necə biləcəksən? Məhşərdə o qədər insanın arasında hardan biləcəksən ki, onlar sənin qardaşındır? Deyir ki, onların dəstəmaz aldığı əzalar nur saçacaq. Dikkat edin, bu o deməkdir ki, məhz namaz qılanlar o hovuzun yanına gələcək. Məhz namaz qılanları Resulullah sallallahu aleyhi ve sellem qardaş adlandırır. Lakin namaz qılanlar arasında da əgər bidət əhli varsa, onları mələklər hovuzun yanına buraxmayacaq, qovacaqlar. Məhz Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə sarılan, ona riayət edən ömrü boyu, onlar onun qardaşlarıdır. Onlar onun hovuzunun yanında olacaq. Allah bizi o kimsələrdən etsin.